Salam dəyərli izləyicilər, sizlər üçün Binəs Alxaz arasında 160 yox dostlar, 190 ilə marşrutdan düşdünüz, 100 metr məsafədə 2 sot yarıma yaxın 3 otaqlı, koridor sistemli möhtəşəm bir evimizin çəkilişində həyətinə rahat 3 maşın yerləşir, qoşadaşdan ibarətdir. Evimiz dostlar, həqiqətən də çox super yığılır, belə bir gözəl evin sahibi olmaq istəyirsiniz, zəng edə bilərsiniz. Çöl hissəsində qardırob və sanitar qovşaqdan ibarətdir. Vaxt itirmədən dostlar, keçək evimizin iç hissəsində sizi tanış edək. Və ilk öncə tanış olduğumuz, gördüyünüz kimi geniş bir koridor var. Həqiqətən də aboyları zövqlə vurulur. Bu hissədə yerləşir geniş bir yataq otağı. Otağın aboyları və lüstrü həqiqətən də çox super görsənir. Belə bir geniş zalı var. Qoşa daşdan ibarətdir. Reşotkalarına qədər vurulur. Ev tən ortadadır. Kimsə evlə birləşməyib. Əsas məsələ dostlar. Və bu hissədə yerləşir orta uşaq otağı. Və sənətə qoşaq. Sonda isə belə bir geniş dostlar mətbəx hissəsidir. Evimizin qiyməti 75 minə deyilir. Reallıq olsa qiymətində razılaşma mümkündür. Allah alana da satana da xeyir versin.